Salamlar hər birinizə. Dərsimiz e, bu gün qısa cavablar olacaq. İngiliscə də bu addanın short answers. E, qısa cavablardan danışarkən biz ilk öncə nəzər salmalıyıq so və neyze. Yəni so və neyze ilə qısa cavablara qısa cavablarda biz istifadə edirik. E, so təsdiq cümlələrə qısa cavab verərkən genişlənir. Neyze isə inkar cümlələrə qısa cavab verərkən işlədilir so neza özündən sonra fel, sonra şəxs. Yəni so neza dən sonra şəxs, sonra fel versək, bu yanlış olacaq. Bu Azərbaycan dilində məsələn deyirəm ki, mən bu gün kitabxanaya gedəcəm. Cavab verir ki, kimsə qarşı tərəf cavab verir ki, mən də. Mən də, o da, biz də, siz də bu kimi tərcümə olunur. Yəni burada so neza ilə cavab verməliyik biz inkar cümləyə, neza ilə, təsdiq cümləyə sona cavab verməliyik. Məsələn, nümunələrə baxaq şərikətlər. She lives in London. O Londonda yaşayır. Burda leaves, yəni belə deyək də sovdan necərin sonra gələn fel, e, yəni bu fel. Hansı ki bu altına xətt çəkirəm, bu fel sovdan necərdən sonra gələn fel. Ondan qabaqki cümlədəki fellə, yəni bu leavesnə uzlaşmalıdır. Leaves burada indiki sadə zamandadır. Təbii ki, indiki sadə zamanın sualı, inkarı, yəni cavabı da, inkarı da, inkar cavabı, təsdiq cavabı da do does ilə verilir. Ona görə burda biz verməliyik cavabı so does my father. Burada do da yaza bilərdi. Əgər burda my brothers olsaydı, cəmdə Burada biz do yox, does yox, do yazardıq. İkinci cümləyə baxaq. They were at the party yesterday. V burada zeyə görə verilib. Biz yenə was-dən istifadə eləməyəcəyik davamda. Burda niyə was verdim? Sonda təsdiq cümləsi olsun, sona zərf vermişəm. Niyə was verdim? Çünki I, I-na biz was istifadə edirik. I çünki tək şəxsdir. Təklərdə biz was istifadə etməliyik. E, növbəti cümlə başı: Does he go to the cinema? O kinoteatra getmir. İnkarlıq varsa inkarcına bir sona yox, artıq necəcə Cəfər. Necədən sonra bəzən götürdülər inkarlıq verirlər? Yox. Biz demişdik ki, inkar əvəzinə keçəndə bilirik ki, inkarlıq bir cümədə də iki inkarlıq olmaz. Bir inkarlıq kifayət edir. Necədən sonra da doesn't burada, yəni Yəni bu birdə daz da verə bilərdi. Sadəcə burada şəxs burada we olduğu üçün ya yəni şəxsi qruzlaşdırmalıyıq. Düzdür, indiki zaman olaraq qalır burada. Sadəcə bu, bu şəxsi felimiz bu şəxsə görə uzlaşdırmalıyıq. We can belə deyək, mövzuda olduğu üçün we can do olmalı idi. E, növbəti cümlə var. I can't translate this text. Mən bu mətni tərcümə edə bilmirəm. Nice can my brother. Tamam, qardaşımda. E, i̇ndi burada da bax can can't inkarlıq olduğu üçün can not neyzən cavab verirəm neyzən sonra can my brother doğru variantdır çünki can özü salın inkarı modal felar özü cəhdliyi üçün biz də cavabında o formada yazmalıyıq to təsdiq cümləsinin sonunda işlənir also təsdiq cümlənin ortasında işlənir asə inkar cümlənin sonunda işlənir üçünün də tərcüməsi var həmçinin da da mən də sən də o da məsələn mən də həmçinin sən də həmçinin bu kimi ə formula tərcümə oldu. İndi gəlin testlərə, üzərində səslər üzərində bunları izah edim sizə. Baxırıq birinci testə. E, səhifə 1-ci testə topludan səhifə 59-da birinci test. Demək, e, nəzər yetirə bilə bu testə. E, she doesn't like watching cartoons. O, e, zifilərlə baxmağı xoşlamır. Tərcüməyə burada ehtiyac yoxdur heç, çünki biz cavabda e, birbaşa olaraq qaydaya əsasən burada təyin eləməliyik. E, demək, inkarlıqdır, inkar cümləbiz, inkar cümlələbiz, e, nə deyəsə belədir. Also olan cümlələbiz e, deyirik ki, inkarlıq olmaz. Çünki yazmışıqdı, also təsdiq cümləsinin ortasında işlənir. İndi burada biz inkarın ortasında verməyimiz doğru deyil. A səhv. To təsdiqin sonunda işlənir, inkarın sonunda olmaz. B də səhv. C bəndində so dan sonra didn't yoxsa so dan sonra inkarlıq verə bilmərik. Ümumiyyətlə didn't, doesn't sözləri necə so dan sonra vermək olmaz? Yəni inkar cümləsi sona başlamamalı. D bəndində şəxs sonra fel gəlir. Biz burada qaydada yazdık ki, e, son neyzən sonra fel sonra şəxs gəlməlidir. E, bu da yanlışdır. E y, bəndində isə doğru cavabdır. E y, bəndində yazır ki, so, Zara doesn't eat. Biz də deyirik ki, inkarın sonunda burada gəlirmişin, eats-ə inkarı cümlənin sonunda işlənir. Deməli cavabdır, doğru cavab E bəndidir. Baxırıq test nömrə Onum səsdə. Burada do dazə ehtiyac yoxdur çünki cümlədə is var. Is varsa artıq do daz azaltırıq biz. B atdıq, B-nə atdıq, D variantına atdıq. Sonra inkar cümlədə sonda to verib olmaz. Yaxşı danışdıq bu barədə. 2 e, A-nı C qalır. Təsdiq cümlədə isə biz ne ilə cavab verməli? Cavab qalır A variantı. Növbəti ifadəyə baxaq e, 14-cü səsdə. Yenə burada is var. Is varsa biz inkarın sonunda to istifadə etməliyik. 1 sərf 2 doğrudur, 3 də doğru təsdiqə sona cavab verir. 4 səhvdir. Çünki biz demişdik ki, as never inkar cümlənin sonunda işlər. Bu təsdiq cümlədə olmaz. Cavab burada olacaq 2, 3, E variantı. Aha. Test nömrəyə baxaq. 7-ci e, testdə, 7-ci testdə e, didn't inkarlıqdır. İnkar cümlədə isə biz artıq also-nun inkarın sonunda işləməli, təsdiqin son ortasında olur. Also e, e, təsdiqin ortasında olur, inkarın ortasında yox. As if E, Neycədən sonra ikinci inkarı verib. Burada did olmadi. Did və olsa düzdür. Didn't verib artıq yanlışdır. İkinci inkarlıq var bizimlə də. To təsdiqin sonundur, inkar verib burada. Neycədən sonra şəxs sonra fel olmalıdır. Burada fel sonra şəxs olmamalıdır. Burada şəxs sonra fel verib. Cavab olacaq burada E variantı. Biraz irəlidən də izah edim sizə. E, burada biz modal fellərlə keçəndə deyirik ki, have to-nun sualı do/does ilə qurulur. Yəni have to-nun sualı do ilə qurulur. İndi burada do da verə bilər, does da verə bilər. Sadə bu aslıdır. Neyzaverse-dən sonra gələn şəxsdən. İndi bu inkarlı, iki inkarlı bir cümlədə olmaz. A variantını avtomatik atırıq. Cümlə təsdiq cümləsidir. E, burada inkarlıq yoxdur. Neycələri içini də atırıq. A-nı da B-nı atırıq. D-ni də atırıq və inkarlıq var. Sonunda C-ni də atırıq çünki sondan sonra inkarlıq olmaz. Cavab qaldı E bəndidir. Burada have to do niyə dilərsən? Niyə do vermədi? Does verdi çünki bura Simon insan adı təkdə olduğu üçün burada biz does veririk. Doğru cavab E variantı.